Ustamız burada işləyir, əzizləyicilər. Bax, pompa ilə beton vurulması belə həyata keçirilir. Buralar işlənilibdir, gördüyünüz kimi. Pompa stəşka. Aparat özü betonu hazırlayır, qumunu, betonunu, suyunu alırsan, istənilən obyekt, istənilən mənzil, həyət evi, obyektlər, terasa, monolitin üstünə, isti pola və ya və sair kim necə istəyirsə, bura hələ işlənməyibdir. Turbalar hamısı çəkilibdir, kanalizasiyası, kombi xəttləri hamısı çəkilib. Çox hissəsi də isti poldur. Bir günə 200, 250 kvadrat, hətta 300 kvadrat da işləmək olar. O belə bir pompa, deməli, pompa ilə, şlanqlarla istənilən mərtəbəyə beton verilə bilir, əzizləyicilər, və üzərindən də deməli aparatımız var. Helikopter aparatımız var. O buradadır mı? Onu da göstərim. Ora nə ilə işlədik? Və burada da, əzizləyicilər, gördüyünüz kimi, sonra istəsəz ənlə də ustalarımız və ya helikopter aparatı var. Vertolyot deyirlər, belə pər kimi fırlanır yerdə inşallah, hamısını bir 200-250 kvadratlıq beton verilən yeri düz hala çevirir, hamarlayır. Nömrəmiz 050 869 93 63. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız. Hazır aparatdır. Qumunu, sementini, suyunu alırsınız. Bir günə 200 250 kvadrat bax belə pompa şlanqlarından, bax bu şlanqla inşallah beton tökülür. Yaxından çəkim onu da, zəhmət olmasa. Bu aparat da yaxından çəkim. Ay, bax bu aparatımızla aşağıda hazırlanır. Aparat da bax birbaşa bax belə beton verilib istifadə olunur, əzizləyicilər. Üstündən də sonra hamarlanma işi başlayacaq və təhvil veriləcək. Xahiş olunur kanala abunə olub bəyənib paylaşmağı unutmayasınız, əzizləyicilər. Səhifəyə daxil olub başqa məhsullarımızla da, başqa xidmətlərimizlə də tanış ola bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Sağ olun, Allah sizi qorusun. Xırda buranı çəkim. Yorulmayasan usta, əlin qolun var olsun.